Qurban bayramı günü qəssabdan aldığım ət qurban saylarmı? Hocam salam aleyküm, necəsiz? Və aleyküm salam Tofiq qardaşım. Elhamdülillah yaxşıyam. Sən necəsən? Yaxşı şükür Allaha, hər şey yaxşı qaydasında. Hocam bir neçə sualım var, həmişə kimi olar verin. Buyur qardaşım. Qurban bayramı günü qəssabdan aldığım ət qurban ət sayılır? Qurban bayramı günü qəssabdan aldığım ət qurban saylarmı? Xeyr, sayılmaz. Niyə sayılmaz? Çünki qurban ibadətinin birinci kəlmə mənasını, bir də dinimiz İslamda bunun mənası nədir? Bunu anlamaq lazımdır. Qurban kəlmə etibarilə yaxınlaşmaq deməkdir. Kimə yaxınlaşmaq? Allaha yaxınlaşmaq. Dinimizdə də Allaha yaxınlaşmaq məqsədi ilə xüsusi zamanda xüsusi heyvanı kəsməyə deyilir. Kövsər surəsinin 2-ci ayəsində də Rəbbimiz Estağfirullah, Bismillahirrahmanirrahim. Fəsalli li rabbikə vənhar. Rəbbin üçün namaz qıl, Rəbbin üçün qurban kəs buyurur. Yəni burada namaz qılınan məqsəd Qurban bayramı namazını qıl, arxasınca da qurbanını kəs. Yəni kəsməyi əmr elədiyi üçün burada kəsmək şərtdir. Qurban əti alsam, paylasam, səvab olarmı? Səvab olar, amma qurban ibadəti olmaz. Qurban ibadətini mütləq kəsmək lazımdır. Mənim borclarım var. Deyirlər ki, borcu olan adam qurban kəsə bilməz. Bir insan borclanıb maşın ala bilirsə, bir insan borclanıb evini ala bilirsə, evinə əşyasını ala bilirsə, divanını, kondisionerini ala bilirsə, borcum var, qurban kəsmirəm demək yerinə, borcum olsa da qurbanımı kəsəcəm, borclanıb yenə qurbanımı kəsəcəm mütləq. Çünki Allaha yaxınlaşmaq məqsədi ilə bunu desə, bu daha həm Qurana uyğun olar, həm ağlı səlimə uyğun olar. Çünki Rəbbimiz Quran-Kərimdə elə buyurur. Bismillahirrahmanirrahim. Lən yenalallaha luhumuha və la dimauha, velakin yenaluhu taqva minkum. Allaha o kəsdiyiniz heyvanın nə əti, nə qanı Allaha ulaşmaz. Allaha ulaşan sizin təqvanızdır, sizin səmimiyyətinizdir. Allah qurban günü bizim səmimiyyətimizi görmək istəyir. Biz ümumiyyətlə bütün ibadətlərdə bəhanə gətirməmək lazım. Xüsusilə də qurban ibadətində. Digər məsələ ibadətlərdən bu xətaları eləyirik. Nə yazıq ki, bu nəfsdən və şeytandan gələn vəsvəsələrdir deyək. Namaz ibadətində deyirik ki, vaxtım yoxdur. Oruç tutanda deyirik, qarnım ağrıyır. Qurban ibadətində deyirik, imkanım yoxdur, borcum var, kəsə bilmirəm. Yəni Allah Taala bizi görür ibadət məsələsində. Yəni xüsusilə o səmimiyyət, o gözəl niyyət çox önəmlidir. Ona görə kəsmənin yollarını axtarmaq lazım, kəsməmənin deyil. Bəhanə deyil, mən heyvansevər adamam. Ürəyim gəlmir kəsməyə. Biz nə qədər mərhəmətli olsaq da Allahdan daha mərhəmətli əlbəttə ola bilmərik. Elə deyilmi? Allah Taala Quran-Kərimdə Həcc surəsinin 36-cı ayəsində bizə buyurur ki, Bismillahirrahmanirrahim. Vel budna cealnaha lekum min şa'airillah. O heyvanları kəsmənizdə, o irbaş heyvanlarda, onları kəsməkdə Allahın nişanələri var. Allahın o şairi var. Ləkum fihə xeyr. Onda sizin üçün çox xeyirlər var buyurur. Bizim görmədiyimiz bu qurbanı kəsməkdə nə qədər xeyir var. Bu birinci tərəfi. İkinci tərəfi də, yəni bu gün tibb də bunu kəşf eləyib ki, o qurban kəsildiyi zaman endorfin deyilən bir maddə var, meydana gəlir və o acını hiss eləmir. Yəni acı tərəfdən əgər fikirləşiriksə, bu acını hiss eləmir. Sadəcə qurban kəsiləndə qurbanın yanında qanın olmamasına, başqa qurbanların yanında kəsilməməsinə diqqət eləmək lazımdır. Xüsusilə də yaş məsələsinə diqqət eləmək lazımdır. Dəvədə 5 yaş, qoyunda 1 yaş olmalıdır. Ən azından 6 aylıq da olsa 1 yaş kimi göstərməlidir. Dana və ya camışda da 2 yaşını mütləq doldurmalıdır. Buna diqqət eləmək lazımdır. Bu şəkildə kəsmək mütləq lazımdır. Bəs kəsdiyim qurban ətinin nə qədərini, neçə kilosunu özümə saxlaya bilərəm? Quran-Kərimdə Allah Taala yenə Həcc surəsinin 36-cı ayə və oxuduğum ayənin davamında buyurur ki, kəsdiyiniz qurbanların böyrü üzərə yatırıldığı zaman, öldüyü zaman, can verdiyi zaman artıq deyir Allah fəkulu minhə və at'imul qaniyə vəl mu'tar. Belə bir ibarə var orada. Artıq onun ətindən özünüz yeyin və istəyənə də, istəməyənə də verin. Bu ayətin təfsirində biz görürük ki, paylama 3 hissə olur. Birini özünə, ailənə saxlayırsan evinə, digərini də kasıba, küsuba, üçüncü qismdə də qohum əqraba, bir də qonşulara. Belə paylayırsan, sünnə olan budur. Bu şəkildə paylamaqdır. Çox sağ ol hocam. Təşəkkür edirəm sizə. Var olasınız. Bugün də aydınlandıq. İnşallah bir neçə sualım olacaq. Yenə cavablandırarsınız mənim üçün. Olarmı? İnşallah. Allah razı olsun. Bayramınız da mübarək olsun. Sizin də bayramınız mübarək. Çox sağ olun.